Manyak bir şey. Oh be be be, uzandık abi. Salam dostlar, bu günləri İnsatiya oynuyoruq, yəni Kesiliter iyi oyununun oxşarı. Bu oyun çox demək olar ki populyardır bu ay ərzində və biz də oynamaq qərarına gəldik. Bir serili bir oyun olacaq, yəni ki bunun çox serisi yoxdur, online deyil. Və istəyirəm ki videoya like atıb videonu paylaşarsınız, yeni oyun olduğu üçün dostlarınız da görsün. Adımızı soruşurlar, Məhərrəm yazaq. Aha, ayarlara girəyə görə nə lazımdır bizə ayarlardan. Ayarlar hələli yaxşıdır, gördüyüm qədər hələ ki donmur, donmalar yoxdur. Oyunda baş verirsə donmalar girərik. Və ilk bölüm. İlk bölüm nədir? Bunu hələ ki öz-özünə göstərirlər. Aha. Deməli məhv elədilər. Nəysə. Biz bunlar danışırlar, danışın, ingiliscə çox yaxşı deyil məndə. Və budur, biz yumurtanın içində ilk dəfə dünyaya göz atırıq. İlk dəfə neçə santimetr boyutunda olacaq bilmirəm. Sağ-sol eləyə-eləyə sürətimiz artacaq dediyinə görə. Və davam edirik. Sağ-sol, sağ-sol. Aha. Biz bu, nətər deyərlər, meyvələri yiyib böyüyürük hələ ki. Başqa bir şey bizə seçim qoymayıblar. Böyüyərik, böyüyərik, yavaş-yavaş böyüyürük. Eşə, indidən uzandıq. Hoppa. Çox uzun olduq, çox uzun. Əla, əla, əla. Space vurub devam edirik. Yenə space vurduq. Left, right, left, right. Ha, başa çıxdım. Bir dənə vurduq. Ha, bir dənə oldu, alındı. Əla. 20 dəfə eləmək lazımdır. Eləyəcəyi 25 yazılanda yaşıl, onu sıfı saxlamalıyıq deyən. İndi deyən eləyəcəm deyən deyən deyən. Hələ biz bunlardan biraz yiyib böyüyək. Böyüyək, böyüyək. Aha. Çox uzun olduq, çox uzun. Oyun çox gözəldir, kalitə cəhətindən çox gözəldir, keyfiyyətindən. Amma Solitaire İO-nun gəlişmiş versiyasına oxşuyur. İnşallah oyunun online versiyası da bu yaxınlarda çıxar və hər kəs oynaya bilər. Çöldə də gözəl bir yağış yağır. Belə, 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 belə. 4 dənə eləmişəm. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 18, 19, 20, bəli. Bu leveli keçdik. Levelləri az keçəcəm, yəni ki, nətər deyimsə, axıra qədər keçməyə vaxtım yoxdur. Sadəcə oyunu görsətmək məqsədini oynayırıq, biraz da əyləncə olsun deyə. Oyun gördüyünüz kimi çox əyləncəlidir. Bəli, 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 bu günlərini bu dəfə neyinəcəyik? Bu dəfə, bu dəfə, uff, yedik, yedik, yedik. Yəqin bu qırmızıları bilirsiniz də nədir? O, uğur böcəyi. Uğur böcəklərini yedik, uğursuzluq olacaq. Lan, gəl bıraq, lan. Hə, dir. Aha, slow motion-ı altı vuraraq slow motion etmək olar, slow motion. Yavaşladır yəni ki oyunu. Ye onu, ye onu, ye onu, ye onu, ye onu, götündən, ay sağ ol, götün yedi onu. Əla, əla. Vurdum divara özünü. Bu nədir, ay yiyin görə. Elə bir ki uşaqlar. Hansısa bir maşının içindəyik elə bil. Dünyanın içindəyik, maşının içindəyik biz. Altdan ilanlar kəsir görürsünüz. Biz həmin levelə getməliyik. Levelə getmək üçün hələ ki biz burada level tamamlamalıyıq. Amma bilmirəm nə etmək lazımdır. Bəlkə də o sarı lampaları yemək lazımdır. Sarı böcəkləri. Bəlkə elədir, hə, sarı böcək. Donma, donma. Onun niyəsən biraz donmalar oldu. Aha, sarı lampanı. Əla, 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 ye onu, ye onu, əla. Super, super, super.
Yiye onu. Ay sabun yeme lazımdı. Aha, pisio. Bir oldu. 5 dəfə yeməliyik. 5-ci nardan tapaq? 2-ci nardan tapaq? 2-ci hardadır? 2-ci. Bildim müşahiralardadılar. Davam edirik. Aha, 2-cini də yedik. 2-cini də yedik. Qəşəy səsi var ya ilanın. Yəni qəlibə səsi var, qorxulu səs. Aha, bunu yey. Aha, əla. Bu ilanın bədəni xoşuma gəldi. Ləzzət eləyir. Qabağı xərçən kimidir. Dişləri zada xərçən kimidir. Bədəni isə ilan. İlan da belə zirəhli bədəni yoxdur ya. Bu zirəhlidir. Aha uşaqlar. 4 dəfə 5-ci qalıb. 5-cini də yiyək. Bədənim bir-birinə dəydi. Ayda. Bədənim dolaşdı bir-birinə. Uşaqlar nə edəcəm mən? Bədən dolaşdı bir-birinə. Oyun dondu. Davam elə, nə olar davam elə. Nə olar? Əş, davam elə. Güc ver, güc ver, açılacaq, güc ver. Açıldı, açıldı, ay sağ ol. Ha, ye onu, ye, əla. Misiyamız tamam. Numor, nə bilim nə, red skansip. Alright, nə bilim nə. Qardaş, düzəməlli danışa, başa düşmürəm. Hər neysə. Yeni bir misiyadır, ya, don't. Do not run, turn run, nə bilim, feeder activate. Bunun içindən keçməliyik deyəsən. Lazım gələndə. İndi hələlik. Abi deyəm, bu nədir ya? Biraz anlamaq çətindir bunları. Aha. Aha, aha. Aha. Bu nə lan? Ha, bu dəfə də nə deyirlər buna? Bu ağlara nə deyirdilər uşaqlar? Bunlardan kəpənək də, kəpənək sonra olurdular da. Bunlar qurtdular da, yarpaq yiyən qurt. Onun adı var idi, nə idi o? Hər neysə. Boş verin geçsin. Yadınızdan çıxardın. Elə bir şey işitməmişsiniz. Hər neçə yenə dondu oyun. Görün nə deyir bu. Aha nə deyir. Gördüyüm kimi oyun donur və qrafika girib onu biraz dəyişdirək oyunu. Aha. Special effect. Bunları da dəyişdirək. Disable. Bunu da disable eləyək. Söndürək. Bu qədər bəsdir yəqin ki. Yəqin ki düzələr. Və davam edirik. Davam elədik, biraz açıldı. Ekran böyüdü biraz. Məhərrəm. Məhərrəm 6 nəfəri öldürüb. Aha, onun içindən çıxdıq. Oba, 7, bəli. Oba. Şey, onu da yedə. Ye onu, aysa. Əla, əla, əla. Bu ağ cücülər ləzzət edir adama, oxx, ləzzət. Adama acmağa gəlir, acım. Gəl bura. İştahım gəlir, iştahım. Belə şeylərə baxır, bir iştaha gəlirəm, yəni görümdə nə qədər. Manyak bir şeyəm. Oh, bəh, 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 uzandıq ha. Dəhşət uzandıq. Super, the guns at the dust. Haa, qəşək, space vurmalıyam. Haa, yenə space. Keçdi növbəti səriyəyə. Qəbdördə nə? Haa, keçdi növbəti... misiyaya. Misiyamız nədir bu dəfə? Artıq 9 dəqiqədir biz oyun oynayırıq. Maraqlıdır, həqiqətən. Vaxt aparıcı oyundur. Vaxt aparır. Əla, əla, əla. Uy, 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 yedi onu. Əla. Nə oldu ə bizə? Yeriyəm birik, nə oldu? Ha, donduq. Slow motion oldu. Ha, lap slow motion-dan çıxdıq, yenə yedilər bizi. Və budur, öldük. Öldük.
Yumurtadan çıxan kimi sağ qalmalıyıq. Şərt budur. Ha, çıxdıq. Sağ qalacaq. Sağ qaldıq, sağ qaldıq, sağ qaldıq. Yedim on quyruğunu. Yenə donduq. Uşaqlar, mən heç anlamıram. Niyə donduğumuzu anlamıram? Niyə donduğumuzu anlamıram? Əla, əla, çıxdıq, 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 çıxdıq. Çıxdıq, amma niyə donuruq? Onu bilmirəm. Aha, aha, bir dənə də, bir də çıx. Uy, az qalmışdı biz yesin. Uy, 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 uy. Ye, bu yaşlı ye. Ye bunu. Ay, sağ ol, ey. İndi bir dənə donma, bir dənə donma. Yəni, ooo, yedik, əla. Super. Yaşa, gəl bura qırmızı, gəl. Soxulcanlar gəlin bura. Ha, parabüzən, parabüzən idi, ha. Parabüzən, ay sağ ol. Tapdım adlarını axır ki. Parabüzən. Onları da yedik. Bunları da yedik, məhv elədik bunları. Parabüzənlər düşdü yanımıza. Uyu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 
Süper. Şu an neçinci misyada olduğumuzu bilmirəm. 6. Ha, 6. 6. misyadaya yazıldı. Bir ne deyir? Bir tullanarak, tullanarak. Tullanıb yemək lazımdır bunları. Mən də hələ ki tullanmağın necə olduğunu bilmirəm. Nəsə yazır orada mı anlamıram. Anlamadığım üçün de oyun biraz çətin olur. Hər neysə. Biz oynuyoruz, biz devam edirik. Sharp turns, sharp turns. Deyir, dişliyə dişliyə dön, nə bilim tullan ya da belə bir şeydir. Nə lan bu? Heç nə anlamadım, hər neysə. Oynayaq, öz-özünə çözlər hər şey, biz oyunumuza devam edək. Bu böyüyü yemək lazımdır, ətli bətli şeydir. Oba, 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 oba. Lan. Lan. Lan amıx. Adrenalin atems, ha, ay sal. Adrenalin, yani tullanmaq. Yani ki, adrenalin yaşamaq. Necə olacaq bilmirəm, amma yenə də biz işimizi görək. Alınacaq görək. Heç nə yoxdur, biz neyini yapıyoruz? Heç anlamıram. Hər neysə, hər neysə, hər neysə, əsəbləşdim ki. Gəlin bura. Gəlin bura. Ay sağ, gəlin bura görək. Arda siz o böyüklərdən yox deyə, sanca buralarda. Balacalardır. Ye, ye. Böyük, balaca, bas qabağlı ye, ye geçsin. Əla. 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 Böyürük. Əla, ön götürün yedik. Oh my god. Neyse, əsəbləşirəm, bir şey tapa bilmirəm. Neyin əmək lazımdır? We will go to assistant to adrenaline. Huh, show me. Bir məni izlə. Sən necə izləyim axı? Getmirsən axı oradan. Ha, getdi axır ki. Deyir, not bad. Bu pisdir. Sən səhv deyir. Düyməni vurdun. Əbəd nəyə vurum? Aha. Deyir, tullan. Ha, tullanmağı necə deyirlər? Mən nə bileyim. Yoxlayacam da indi. Yoxlayacam. Bir-bir düymələri basıram. Siz görmürsünüz əlbəttə ki. Klaviaturanı məhv eləmişəm. Klaviatura əllərimin altındadır. Bəli. Hə vırıram, hə vırıram alınmır. Hansı düyməni də vurum axı? Ay bilin. Mazgidir. Hansı düyməni vurmaq lazımdır onu bilmirəm. Tapa bilsəm əl olacaq. Qəlbə-qəlbə səslər çıxır böcəklərdən. Super. Deyəsən tapdım. Basıb saxlamaq lazımdır. Yox, bu slow motion. Ha, tullanmaq. Tapdım, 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 tapdım. Tapdım, tapdım. Biraz da cəhd eləyək. Biraz da cəhd eləyək. Dondu ki, nə oldu həmlə? Quyruğu dondu. Ha, heç nə. Davam edirik. Ha, tapdım deyəsən. İndi biraz cəhd eləmək lazımdır. Tullanmağa. Yaxşı tullana bilsək. Əla, basırıq. Bas, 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 bas. Aha. Aha, ay sağ ol, tullanmaq imiş.
tullanırıq ama niye misiyanı keçə bilmirik? Tullananda misiyanı keçilməliydik. Qəşək yiyirik, indi tullanacaq, indi tullanacaq. Əla. Fırana fırana tullanarıq, yaxşı. Əla. Belə, gəlin bura. Gəlin bura demədim. Əla, gəl, balaca. Aha, tullandım. Niye misiyanı kesmir? Ha, misiyanı kesip başım beynim getdi. Misiya. Alınmadı, olmadı ki, kardeş, olmadı. Ne kadar tullanıram alınmır. Elə bir tullanma eləməliyik ki, adrenalin olsun. Adrenalin yaşayalım biz. Aha, fırana eləyelim bunu. Alınacaq yəqin. Girdi turbaya murbaya ya. Tut onu tut. Ela ye. Süper. Biraz da. Tapacağım inşallah. Tapacağım bunu. Bundan sonra da ne diyeyim? Bilmem bu oyunun ucu bu kadar besli. Misyonu biraz da keçək. Neyse, maraqlı geldi bu misiya, niye alınmır, o maraqlı geldi, biraz fırlanaq. Tullanıram da, köpək uşağı, tullandım da, adrenalini belə eləyənlər də da. Ha, deyir ən güclü, sürətli şeydir, ay sağ ol, əla, indi tullan. Əla, psiyo, keçdik. Ha, əla, next level. Uşaqlar, yəni ki, çox sürətli fırlanmalıydıq və tullanmalıydıq. İndi yenə gəldi bir yeni misiyaya. Yeni misiyada 7-ci misiyadır. Domination, nə bilim nə yazılıb. Buradakı misiyamız odur ki, hər dəfə quyruğumuz məhv olandan sonra qayıdıb yuxarıda yaşlı bir yer var. Onun içinə girməkdir. Ya aşağı ya yuxarı, fərq etməz. Oo, az qalmış deyəsin bizi. İndi bunu yey quyruğunu. Ay, sağ, quyruğunu yedik. Bəli, o böyle əclafın quyruğunu yedik, yavaş böyüyürük. Da bu misiyadan sonra da oyunu saxlamaq fikrindəyəm, oyunun yarısında da saxlaya biləcəm. Yəni ki, bir sözdən Silterion nə olduğunu bildiniz, yeni Silterionun adı da qəribədir, Instatia belə bir şeydir. Və bu oyun rekordlar qırır, siz də geri yükləmək istəyirsinizsə, videonun altındakı linkdən həmin oyunu yükləyib videosunu seçə bilərsiniz. Və oyununa davam edirik, görək. Neyəcəyik? Gəl bura, tutamadım. Kartof idi, nə idi arxamızda, kartof idi deyəsən. Əla. Wow. Ye. Bunu ye, əla. Ye. Belə. Gəl bura. Uşaqlar, onun bədənini yemək olmur, çünki bədəni bizdən böyüdür. Amma quyruğu balacadır, ona görə quyruğundan yiyə bilərsiniz. Ağzınız nə qədər? Oy, quyruğumuzu yedilər. Öldük. Təzdən başladıq, əla, bunu yedik. Yemərsən bizi. Gəl bura. Təhlükəlidir. Arxaya qayıtdıq. Belə işlər. Hər neyse uşaqlar, istəmirəm vaxt uzun olsun, çox uzatmaq istəmirəm vaxtı, yəqin ki bu oyunun mənasını anladınız. Mən ondan ibarətdir ki, bu oyun online deyil hələ ki, ona görə də misiyalar veriblər. Online olandan sonra dostlarınızla bir yerdə oynaya bilərsiniz. Videonun linkini videonun altında, bizim çəkdiyimiz videonun altında görə bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın, videonu bəyənməyi unutmayın.